Ali Labat'tan yenice gelmişti ki Rusya'dan davet aldı. Elme bahçesi Stavropol'da. Leyla Bey'in ağ saçlarını gören kimi... Neden saçların beyazlanmış arkadaş? Hürbet elde adetler de değişirmiş. Kafana dövmemişiz, zencirlenmişiz. Biz istiyoruz, razı susa gelin. El olmuyor. El olmuyor. Neler olup ben? Leyla'nın kurduğu teliye bey düşecek mi? Gelin gidi be, gözlemiyorlar. Sıkara biliyorsun, kalacağım. Annene bohçasın. Stavropol adının mənası Yunan dilindən tərcümədə xaç şəhəri deməkdir. İkinci Yekaterina dövründə qədim Yunan toponimli adlar qoymaq dəb olub. 1777-ci ildə əsası qoyulan şəhərin sahəsi 171,7 kvadrat kilometrdir. Əhalisi 433,931 nəfərdir. Bu şəhərdə xeyli Azərbaycanlı da məskunlaşıb. Şəhər ön hərbi gözətçi hissə kimi salınıb. Şimali Qafqaz sərhədinin müdafiə qalası olub. Stavropolun sənaye istehsal strukturunda əsas yer mühəndisidir. Sağ salamın. Ah tayara mən uçmuşam, mənə bilmirəm, mənə bilmirəm. Mən xəyallarla köçmüşam, dönə bilmirəm, dönə bilmirəm. Ah tayara Взлеты и полосы, огни вдруг ночью идут. Мы расстанемся с тобой. Облака ночные подо мной пройдут, увозя меня с собой. Ой-ой, этот самолет меня уносит в ночь, этот самолет. Olacak ve hem xeyir işlerde hansı hadiseler baş verecek birazdan. Bura benimdir. Geniş evleri var. Resmen ama bizi karşılayan yoktu. Dar var ya heyette. Ha ha hayatta. Ne geçeyim var abi? Sağ ol. Sağ ol. Sağ olun, gitme. Evde hiç kes yoktu. Böyle. Bizim beyimizdi. Adı Namık'tı. Məni yalnız buraxmayan, isti geyimlərlə təmin edən Adelina mağazasına özlərin təşəkkürümü bildirirəm. Sədərək Ticaret Mərkəzində yerləşir. Qəşən, zövqlü, isti geyimlər oradan əzxanlarımız əldə edə bilərsiniz. Mən də bugün artıq üşümürəm və rahat-rahat çəkiliş edə bilərəm. Gəldik bəy evinə. Buradan hazırlıqlı çıxıb gedəcəyik qız evinə. Çox sağ olun, xoş gördük. Xoş gördük, xoş gördük. Salamlar. Həmişə bu qapıya xeyir işlərə gələk. Bir-bir sözü təqdim eləyin. Salam Mələkə, xoş gəlibsiniz. Bəyimizin? Qardaşıyam. Bəyimizin qardaşısın. Hə. Siz? Bəyimizin atası. Hə, xoş gördük. Həmişə bu xeyir işlərə gələk bu qalqa. Çox sağ olun, siz də deyirəm, xoş gəlirsiniz. Çox sağ olun. Adınız nədir ata? Nərman da adı. Nərman ata. Stavropolda çoxdan yaşayırsınız? 90 ildir. Sizi bura nə gətirdi? Necə oldu, hardan gəldiniz bura? Özüm xoşuma gəldi, gəldim bura. Hardan gəldiniz bura, Bakıda? Yox, Gürcüstandan gəlmişim. Gürcüstan, hansı bölgəsi? Qardaban rayonu. Oradan belə qərara gəldiniz ki, bura gələsiniz, burada yaşayasınız. Bəli. Yaxşıdır vəziyyət burada? Lap yaxşıdır.
Hoşunuza gəlir, rahatdır. Üzdə yaxşı baxırlar, qonşular. Lap yaxşı. Şükür. Nə işinlə məşğulsun burada? Mən Krasnodarda işləyirəm. Gəlib gedirsiniz ancaq. Böyük qardaş nə işlə məşğuldur? Subaydı, evlidir? Evlidir. Onda bu evin sonuncu toyudu? Bəli. İki oğul, bir qız? Bəli, bəli. Niyə əhvalınız yoxdur? Nə tərək? Soyuqdur, deyim, soyuq deyil. İstidir, deyim, isti deyil. Qız toyudu deyə sakitsiniz. Hələ oğlan toyunda səsiniz çıxacaq. Bəli, çıxacaq. Şirinliklər alanda onda səsiniz çıxacaq sizin. Onda biz keçək evə xanımların yanına. Bəxtimizdən bugün hava da yaxşıdır. Xoş gördük, xoş gördük. Həmişə siz gələsiniz. Sağ olun. Çox mən bəyin anası. Həmişə xeyir işlərə gəlir. Sağ olun. Adınız nədir ana? Adım Nərminədir. Nərminə ana. Həmişə qapınıza xeyir işlərə gələk, qonşular da, qohumlar da sevincinizə şərik olsun. Çox sevinirəm gəldiniz, həmişə sizə baxırdıq televizorda, izləyirdik, var olun. Dəvət elədik, dedik gəlsin, bizdə də şirak eləsin. Çox sağ ol gəldiyinizə görə. Var olun. Bugün qız toyudu. Qız toyunda nə edirlər? Xonçalar bəzir, oğlan tərəf və gedirik qızı götürməyə. Qızlar qızılları taxmağa. Almışsınız qızılları. Hər şey də almışıq. Qızları tez verirsiniz siz. Hə. İndi nəvəmə bax, 6 yaşında nəvəm var. Bunu biz çəkmişik elə bir. Tanış gəlir mənə. Harda çəkmişik bunu? Tümində toyda. Tümində. Hə, Fəzail. Ağlamışdı, oturmamışdı qucağında. O boyda bəyin qardaşını otuzdurdular gəlin böyründə. Mən demişdim ki, əgər gəlinin qucağına uşaq qoysaz, oğlan uşağı ağlasa gəlinin qızı olacaq. Elə də ki, qızları oldu. Allah saxlasın. Adətən nənəyə sadiq qalaraq gəlimizin qucağına uşaq qoyulacaq. Nəslin ən balaca uşağıdır, hə? Var, bundan da balaca var. Qız uşağı, gözləm evdə qaldı. Ay, nə ilir bu? Ha, qoy, qoyma. Bırak beni, bırak beni. Seni de babana takma. Ne var bir, onu ne var bir lastiği? Ha? Ha, sana verdiler. Alex, buradan salamlayırıq Fəzail dayını, Mehbari xanımı. Allah saxlasın nəvələri. İnşallah siz də bu oğlunuzdan görəsiniz. Sağ ol, sağ ol. Çox sağ ol inan. Var olun. Səndə 2 dənədir. 2 dənə. Burada yaşayırsan. Bir qızım burada stal. Neçə yaşın var? 22. Bu da sizin gəlinizdir. Hə, gəlsənə. Bax bu böyük gəlin, səni bu çağırır. Hə. Bu tapıb səni izləyib. Bu çağırıb. Məsləhətdəşimizi çağırmışsınız. Mən də demişəm, ürəyiniz nə istəyir eləyin. Hə, Allah razı olsun. Xoş oldu Stavropola gəlmək, sizlə tanış olmaq. Bugün ancaq sizin yaxın bildiyiniz adamlar gəlib sizlə gedəcək qız evinə. Hə. Hanı xonçalar? Xonçalar xardadır. Qalxaq. Hə, qalxaq. İkinci mərtəbəni gəlinə verirsiniz. Demişən hamısı sənindir. Hamısı da onundur. Amma birləşdirən sizi bir otaq olacaq, o da mətbəx. Hə. Gəlin pişirəcək, yoxsa deyəcəksiniz ki, mətbəx mənimdir, mən pişirəcəm, sən otur oturduğun yer. Yox, indi bara var. Yəni, hasımızın səmtimizdə şüb pişirəcəyik. Gəlin neçə yaşıdır? Bugün yaşıdır. Bugün də həm də adı günüdür. Adı günüdür, bugün onun da toyunu büyünə salmışıq. Ki yadında qalsın, hə, ki adı günü. Ki ad gününü özəl olaraq nə hədiyə eləyəcəksiniz gəlinə? Bax, hədiyəsi budur. Gəlinim hazırlayıb. Nə var içində? Nə bilim, içindən nə sürpriz. Nə maraqlı gəldi mənə də, düzü bağlamışsınız onu bərk-bərk, açmaq da mümkün deyil. Bunlarda da qızıl paylanan, açılıb taxılandan sonra bunlar da cavanlara verilir. Ancaq konfetti deyirsən. Konfetti, hə. Qızıllar bunun içindədir, açıb baxa bilmərik biz. O, açarıq. Bəs bunlar nədir? Onlar qızıl cihizləridir. Bunu özü gətirib. Hə, elə bildim siz alıb pay aparacaqsınız. Yox, yox, onun deyil. Onda sizdə 2, 4, 6 dənə xonça var, hə? Bir dənə hədiyyə. Bəs bunlar nədir? Bunlar qızın cihizləridir. Bu hədiyyə deyil ki? Yox, heç nə burada hədiyyə deyil. Hamısı qızın vejidir. Bir otaq orada vej gətirib. Bəs sizdə meyvə vermək adəti yoxdur? Xonçada? Yox, daha meyvə vermirik. Əvəzdə nə verirsiniz? Nə bilim, şokolad aparırıq. Ləp aparırıq. Hə. Xeyirli. Qida meyvə də xeyirlidir. Nə bilim. Meyvə deyəsən tapılmır bu mövsümə. Meyvəmiz çoxdur. Soyuqdur, meyvə yoxdur. Yoxdur, ancaq yeməyi tapırsınız. Şokolad hamısından yaxşıdır da. Özünüz işləyirsiniz, yoxsa elə ancaq evdar xanımsınız? İşləyirəm, yox. Nə işləyirsiniz? Nə bilim. Yoldaşınız siz üçün nə iş qurub ki, siz onun başında dayanmışsınız?
Hamımız da işləyirik. Bir yerdə, bərabər. Demək istəmirsiniz nə işdir? Məsləhət sizin. Xına xonçamız da var, axşam xına da var onda. Hə. Bugün qız toyudur. Qız toyunda bəy evin öhdəliyində nəsə fərqli bir missiya var, qız tərəfinə jest edir, yoxsa yoxdur? Yox, nə təhərir, gedəcək bir qonaq kimi, gəlinimizi gedib evlərinə. Kömək eləməmsiniz, süt pulu, nə biləyim, ət pulu, düyü pulu. Yox, eləmişik, niyə? Ədət, hər şey də eləmişik. Meynədiriz, bax, dən deyin görün, meynədiriz. Onlara nə köməyinizdəydi? Nə önüm, ədət nədir, onu verdik dənə. Nə verdiniz? Nə lazımdır, verdik. Bacı danışsın, nə verdiniz qız evinə? Ət verdiniz? Hə, ət. 2 kilo ət verdiniz. Neçə kilo verdik? Mal verdik, 3 heyvan verdik. 145 kilo mal oldu. 145 kilo mal, 3 qoyun, sonra nə verdiniz? Nə lazımdır onu verdik. O vaxtdan dədə-babadan qalıb, siz dədə onu unutmamışsınız, onu eləyirsiniz. Qohumunuzdur qız tərəf? Yox, elə burada tanış olublar. Bir məktəbdə oxuymuşuq hamımız. Mənlə padruq olub. Qardabanlı da o da? Hə, qardabanlı. Bir yerlilərsiniz. Ah, açıldı artıq qızıllarımız. Elə bununla kifayətlənirsiniz. Bugün qız toyunda, sonra da oğlan mütləq. Mütləq bu gün bunlar taxılacaq. Özü bəyənib yoxsa siz? Özü bəyənib. Bara-bara almışıq. Sonra bir sügündə anasının pədiyəsi, özünün bel bağlananında hədiyəsi var. Onlar da bizim mağarada olacaq. Hə, sizdə də görmüşəm Gürcüstanlılar toyda gəlinə çoxlu qırqızıl taxır. Hərə bir payını olacaq, verir. Olacaq, hər şey də olacaq. Gəlinə razısınız da bir sözlə. Razıyam. Ev eşi işlərini hamısını bilir, yoxsa bilir. Özünüz örgədəcəksiniz? Bilir. Bilmədiyini də örgədəcəm. Bəs bu gəlini haradan gətirmişəm? Bu gəlini Moskvadan gətirmişəm. Moskvaya buradan salam göndərək. Rusiyada yaşayan bütün həmyerlilərimizə buradan salam göndərək. İnşallah onların da bir-bir xeyir işlərində görüşərik. Sağ ol, çox sağ ol. İndi neynirik? Yemək yiyib çıxırıq, yoxsa elə çıxırıq? Yox, indi biraz qonaqlarım gələsidir. Onları da gözləyəcəyik. Çörəyimizi yeyənə kimi onlar da gələr. Onlar xalxı saat 5-ə çağırıb. Əla. Əliboş gəlmisiniz? Gətirmisiniz xonçaları, aşağıdadır. Düşüb çəkərik, görək nə gətirmisiniz. Tort, zat, şirniyyat, belə şəkər, bura, paxlava, qoğa, bunları siz xonçalara yığmırsınız? Yox, yığmıyıq. Elə ancaq belə deyirik, orada tortumuz olacaq. Bilir, sizin qatmalarınız olur, Gürcüstanlılar bişirlər, qat-qat, qatlama. O da olacaq. O da olacaq. Hə, qız ev eləyəcək onu. Hazırdır. Xoş gördük. Allah xoşbəxt eləsin. Sağ olun. Təbriklərə görə şad olduq sizi gördük. Siz də xoş gəlibsiniz. Yaxşı hazırlaşmısan ha, çıxışa. Sağ olun. Adın nədir bəy? Namik. Neçə yaşın var? 25. Saçları kim ağardıb? Kim ağardıb? Mahnı var ha, mahnı. Nədən saçların beyazlanmış arkadaş, sana da ayten çektirir mi? 100% qız sənin saçlarına ağar. Yox. İstəkləri o qədər çox olub ki, hirsindən saçlarına. Yox, yox. Mənim saçım 18 yaşdan önce başlayıb ağarmaq. Bizdə nəsillikdir də. Hə, bizdə nəsillikdir. Papaya oxşamısan sən. Ay sağ ol, ay sağ ol. O bir qardaşın mamaya, sən papaya. Ay sağ ol, ay sağ ol. Aytənlə nətər oldu bir-birinizlə tanış oldunuz? Necə oldu? Toylarda bir-birimizi görürdü, ürəyimə yatdı.
Bütün toylarda eyni. No, biz Tarakol balaca şəhərdir. Hamı toyda da hamımız eyni adamlar olur toyda. Görmüsən bir iki dəfə, sonra hansısa bir gün daha çox sən diqqət verir belə. O harda oldu? Sizə deyim də, 2 il bundan qabaq oldu. Fəzainə əmrinin oğlunun toyunda. Biz çəkdiyimiz toyda. Hə, ay sağ ol. Amma o Tümendə idi. Ay sağ ol. Qız toyu Stavropoldu. Qız toyunda, mən Tümendə Stavropolda qız toyunda sən qızı gördün, dedin ki, səndən vaz keçməyəcəm, mənim həyat yoldaşım olacaqsan, hə? Getdin, yaxınlaşdın qızı, qız da həmən hə dedi sənə, hə? Yox, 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 ayrı cür oldu. Mən qıza yaxınlaşmadım. Nə tərsə də oldu. Kim bacı, gəlin, kim sizə birləşdi? Ana adamı var idi də. Qıza xəbər göndərlər ki, bəs Namiqin səndən xoş gəl. Qız da dedi ki, Aytən da da. Aytən də dedi ki, qoy bir dən fikirləşim mən. Sonra dedi ki, göndərsinlər elçiləri. Demək olar elə. Çıldanma ginə. Nə sözün var, gəl burada dinən. Gəl bura görüm. Gəl. Gəl ay bacı, gəl. Bütün səbəbkarlar oydu, hə? Gəl sən bura, gəlin. Sara, gəl görün bura. Evin böyük gəlini. Evin böyük gəlini, kiçik gəlini öz əlləri ilə təslim eləyir. Xoşun gəlirdi o qızdan, dedin ki... Çox yaxşı qızdır, xəsiyyəti gözəldir. Oxuyub eləyir, yoxsa yox? Yox, oxumur. Sən kim, sən də oxum? Akademiya, metistralıq oxumuşam, Moskvada. Amma işləmirsən? Yox, işləmirəm. İnşallah heç kəsin sənə işi düşməz. Düşsə də ki, artıq onların özlərinin tibbatçısı var. Heç kəsə möhtac olmazlar. Hə. Neçə dəfə getdiniz, qapılarını döydünüz? Demək olar, qapılarına döyməmişik, zəncirləmişik. İstəyirik, razısınızsa gələk. Anam, hə, birinci zəncirlədi, getməkdən qabaq zəncirlədi. Evin bir qızı idi? Hə. Bacısı yoxdur. Yox, yox, elə bir bacı, bir qardaşdılar, bir də bir böyük qardaşı var. İki bacı, iki qardaş, bir bacı. Bir qardaş, bir bacı. Qardaşı evlənib? Yox, subaydı, elə əsgərlikdən inzən gəlir. Hə, lap yaxşı. Biz nə deyirik, Allah xeyir versin, ol, Allah sizi mehriban eləsin. Bugün onun ad gündür, nə hədiyə eləmişsən ona? Sürpriz olacaq. Bizə də mi sürpriz? Hə, hamıya da. Maraqlıdır, çox maraqlıdır. Onlar da maraqlı, yaqın ki, görəsiniz. Gözləyək, görək sürprizi, pozmayaq, baxaq, görək nə olacaq. Hazırıq, gedirik gəlimizin evinə, gedirik Aytənlə tanış olmağa. Kimin ağrıyır canı? İçilən çay doğum olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay. Doğma çay. Sən qapılsan çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsinizsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsinizsə, məhz Dolce Shine-dan istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Çay, doğma çay.
Seni bir görsem diyeceğim var. Geçmir saatler, uzanır zaman. Seher açılsın, yanına gelin. Sevirem deyim, etiraf edin. Gelişinle ömrüme, kalbime yazık ettirdin. Geldi kız evine, oğlan ev aşağıda gözləyir. Hoş gördük. Həmişə xeyir işlərdə görüşək. Görünə gözəl gəlindi. Sağ olun, çox sağ olun. Görünə gözəl gəlinimiz var. Ayten, necəsən? Yaxşı. Təbrik edirəm sənə ad günün münasibəti ilə. Böyük qız olasan. Xanımlar kimdir? Təqdim elə olar bizə. Büvüm. Xalam demək olar, mamam. Anan. Hə, siz ana deyirsiniz mamaya. Necəsiniz? Sağ ol, xoş gəlirsiniz. Mənə tanış gəlirsiniz. Tümeyində. Siz var idiniz Tümeyində. Adınız nədir? Ramilə. Hə, onda qohumsuz siz Fəzailgilinə, hə? Qohumuyum. Nəyinizdir? Qudağımızdır. Videoda da var, ənənə boxçası verilişində. Heç fikirləşərdiniz ki, haçansa qızınızın toyuna da gələr. Yox. Ağınıza gəlmirdi. Yox. Allah xoşbəxt eləsin. Gözəl göyçək qızı nə cavab oxutmadınız? Oxumadı. Oxutmaq istəyirdi. Özü sənə həvəsin yox idi. Yox, var idi. Prosto. Evlənmək daha çox üstünlük təşkil elədi. Bəyimiz dedi ki, xanımı bir dənə bayram idi, bayrama getdim, gördüm dən qəşən qız.
yaxınlaşdı mənə, dedi siz də Azərbaycanlısınız, a biz də Azərbaycanlıyıq. Elə olmuyor. Elə olmuyor. Nətər olub bəs? Toylarda, bacımın toyunda, nişanında görüb, sonra da. Sənə dedi, xoşum gəlir, sən də dedin, mənim də səndən xoşum gəlir. Yox, demədim. Bir, üç ay... Yox, 3 ay gəldi, getdi. Zəng elədi, gəldi, getdi. Siz də dediniz qız evi, naz evi. Eşdiyimə görə qaynana heç qapıya gəlməyib. Zəng elib, istəyirsə gələk, istəmirsə gəlməyək. Yox, gəlib. Çox deyiblər, çox. Neçə dəfə onları nədir, evə gətirdiniz, yola? Zəngdən. Bəs bir naz eləyərdiniz, gələrdilər, gedərdilər, gələrdilər, gedərdilər, sonra da deyərdiniz ki, yaxşı da sizsiz bir... Allah xoşbəxt eləsin, ailəsinə can sağlığı, ömür uzun, xoşbəxt olsunlar, qoşa qarşısınlar. Nə örgətmirsiniz qızınıza? Əsas məsələ, ər evinə gedəndə nə inəməlidir? Mehriban ol, güləriz ol. Mənim yanımda yekələnib. Siz bibisiz? Hə, çox vaxt mənim yanımda. Siz örgətmirsiniz? Mən örgətmişəm. Nə örgətmirsiniz? Neynəsin əsas məsələ? Əsas qaynanasınla, qaynatasından, yoldaşınla mehriban olsun, güləriz olsun. Xoş qarşılarsın. Üzərinə qulaq asın. Əlbəttə ki. Əlbəttə. Yerinə yetirəcək inşallah. Qaynana ilə qalacaqsan. Qaynanası da yaxşı. Gözəl deyir ki, mən artıq yine yiyəcəm, çəcəm, yatacam. Bütün işləri gəlin görün. Nə razısan artıq? Razıyım. Razı olub ki, gedib. Mənim qaynamdan bir dənə də. Allah sizi belə mehriban eləsin. Bir 5 ildən sonra da eyni sözü eşidib. Elə olar. İnşallah, inşallah. Bizim atamız da arxada bu yaxınlarda qəza keçirdi deyənə sağlıq durumu biraz yaxşı deyil deyə. Ona görə hər fürsətdə oturmağa çalışacaq. Ona görə tamaşaçılarımız da üzürlü saysın. Yəni bu saymazlıq deyil. Necəsiz? Sağ olun, yavaş-yavaş. Allah sizə şəfa versin, eşitdi. Ona Allah görə... Allah razı olsun. Sağ olun. Biz sizlə də qarşılaşmışıq. Hə, elə biz baravar bir toydaydıq. Allah xeyir versin, bir qızınız var, həmişə o mürvətini, xoş gününü görəsiniz, sevinəsiniz. Sağ ol. Biz də kənardan sizin xoş xəbərlərinizi eşidək, sevinək. Sağ ol. Oğlunuza qız tapmısınız? Yox. O da qohum əqrəbə, yoxsa kim istəsə? Kim istəsə? Mən kim istəyəcək, onu da alacaq. Bir yerdə saxlayacaqsınız, yoxsa ayıracaqsınız? Bir yerdə. Bir yerdə sizinlə qalacaq. Kim istəsə? İnşallah. Siz burada nə iş görürsünüz, Bəsata? Gruza Perivoski. İndi işləyirsiniz, yoxsa? İndi prosto biraz avariyadan sonra dayanmışam. İnşallah, inşallah. Allah xeyir versin, xeyirini görəsiniz inşallah. Allah şəfa da versin sizə ata. Qıza ceyiz göndərmişsiniz. Özləri seçdi qaynana ki, bunu alın, onu alın, bunu alın. Vaxtları orada salam söyləyim. Əlbəttə, nöş olmur, kimi istəyirsiniz salam göndərin. Gürcistanda olan vətəndaşlar, abdurnamısına salam, Stavropoldan. Allah hamınızdan razı olsun. Sağ olun. Belə ürəyiniz istəyən tək bir adam var, salam göndərəsiz. Yoxsa heç bir ayırmaz. Yox, dostlarım var da, hamısını bir-birinə seçsin, küsəcəklər. Allah xeyir versin. Sağ olun. Oğlan Allah evini gözləmiyək. Bəy dedi, mənə zəng eləyərsiz, qalxaram. Dən zəng eləyək, qalxsın. Namiq, gəlin gedib, gözləməyiblər, restoranda gözləyirlər səni. Gəlin restoranda gözləyir. Kim gedir? Gəlin gedib restoranda səni gözləyir orada. Yoxdur evdə? Yox. Və niyə? Nə bilim, gec gəldin, dana. Mən öz balalarıma dediyim arzuyu qızıma sadə həyat arzuluyorum. Belə gözəl ömrün günün keçsin, arxana dönüb baxan deyin, ay Allah, 35-40 il deyirəm, bir 3-4 aydır. Səni xoşbəxt olasan. Sağ olun. Əsas məsələ Volqaqraddan nə gətirmişsiniz? Ad günüdür, axala. Ürəyə nə istəyir gətirmişik, özümüzü gətirmişik, bir başlı adam gəlmişik, oğlu qızdı, bundan böyük hədiyyə olabiliriz. Cibi dolu gəlmişsiniz. Hə, cibi də dolu, ürəyi də dolu, qardaşını, bayısını, əmsini, dayısını, hamısı bir başlı adam gəlmişik. Yaxşı eləmişsiniz, yaxşı eləmişsiniz. Təbrik eləyirik biz də, qoşuluruq bütün təbriklərə. Nə gətirmişsiniz, hədiyə vermişsiniz ad günə gəlinin? Bəyin də sənə sürprizi var, bizə göstərmədilər, dedilər orada. Orada dedilər. Gəldilər.
İçilən çay doğma olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qatılsan çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-lə istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Biz də sizin qızınızın toyunu çəkmişdik. Yeah. Burada yaşayırsınız da, Stavropol. Stavropolda yaşayırım. İki dənə qız oldu, nəvələr. Adları nə qoydu? Milana, Evelina. Bəs demişdiniz, Leyla qoyacaqsınız. Nə oldu bəs? Üçüncüsü də qız olacaq. O mütləq Leyla. Leylamız var, ona görə qoymayıblar da. O başqa, siz başqa. Allah xoşbəxt eləsin, qoşa qarısınlar, bir ömür boyu mehriban olsunlar. Amin. Siz də xoş gəlibsiniz. Sağ olun, çox sağ olun. Bir də gələrsiniz inşallah. Gələr inşallah. Oğlumuzun toyunda gələrsiniz inşallah. Bey də gəldi. Qaydırdın deyəsən. Hə? Qaydırdın deyəsən. Yox, mən bildim ki, siz zarafat edirsiniz. Başa düşdüm. Özüm zarafatçılıyam. Çox
olmasan sen benim sanmam da senin. Leyla xanıma Allah gözəl günlər qismət eləsin. Sağ ol, çox sağ ol. Gözəl toylarımızı çəkinlər, verişəlirlər. Çox sağ olun. Aç aytan özün. Hə. Bir dəqiqə. Başa düşmədim. Xınayaqlıda xınanı niyə oğlan daşımalıdır? Adət belədir sizdə. Stavropolu niyə azərbaycanlılar seçir? Elə bu iki masadan ibarətdir. O zəhmət çəkib getməyənlər var ha. Hamımız bir-bir gəlirsiz, xanımı görürsüz. O boyda əziyyət çəkib toy eləyib. Niyə gəlməmsin? Nənə 16 ildir buralara gəlmir. Nəvələrini demək olar ki, görmür. Bax, bugün bu xeyir işlə nəvələrini gördü. Təbrik edirik. Örgən artıq 3 ildir buranın gəlinisən. Azərbaycan mürgənməlisən. Az qazmaq ye. Qız toyunda qəşən gün çıxmışdı. Sənin toyunda bax belə qar çoğun. Yollarda sürüşkən muhut. Oy Allah evi içsin. Qoxdu. Ənənə boğçasını yayımda izləyə bilməmsiniz. Və ya bizim digər buraxılışlarımızı təkrar izləmək istəyirsiniz, o zaman Xəzər Media YouTube kanalına abunə olun və Ənənə Boğçasının bütün verilişlərini oradan izləyin.